Bu günləri 25 may 2026-cı ildir. Bizim orta məktəbi qurtarmağımızın 50 ili tamam olur. Burada bizim müəllimimiz, Həkim müəllim, Allah ömrünə bərəkət versin. Və sinif yoldaşlarımız burada iştirak edirlər. Təəssüf ki, hamısı yoxdur. Dünyasını dəyişənlər də var. Allah onlara da rəhmət eləsin. Bir yaxında da Fikrət dünyasını dəyişənlərə qırtı çıxmayıb. Allah ona rəhmət eləsin. Yeni Şəhətdən Məhəmməd Zeynən oxuyub. Yadıma düşənlər deyirəm. Əlcəfər Zeynən oxuyub. Rəhmətli Valih, Əli Valih, Quruzmada, Vidadi, Məhəmmədov, Mirvalih Zeynən oxuyub. Mikail, Əmənullah, indi yadınıza düşənləri görürük, niyyətimizdə hamısına rəhmət eləsin, hansı götürülməsin dəyişənlər. Əhəd də Zeynur oxuyub, o da Allah rəhmət eləsin. Hamısını xatırlayırıq, qalanlar da biz qalmışıq. İndi burada kişi xeyralı, iştirak edirlər, qadınlar ərəsində adəyə getirmək təklif eləməmişik. Bugünkü elə bir ki, bu günləri biz elə o illərə qayıtdıq. Baba Qalib sosial şəbəkədə bizim dinletkamızı paylaşmışdı. Allah onun ömrünə bərəkət versin. O da rast gəldi, baxdıq, o illəri xatırladıq. Yoldaş çox olur insan üçün, həyatda. Sinif yoldaşından başlayır, sonra əskər yoldaşı olur, sonra tələbə yoldaşı olur, sonra həyat yoldaşı olur insan üçün, haz yoldaşı olur, Kərbəlayi Məşəd ziyarəti yoldaşları olur. Bunların içərisində ən çox yadda qalan bu sinif yoldaşıdır. İstəyir o, oğlanın görəndə, istəyir qızın görəndə özünə bir məhrəm kimi bilirsən. İndi bizə də Allah qismət edib gəlmişik burada Quruzma kənd orta məktəbində, təzə məktəbdə, bu illəri birinci ildir burada dərs keçilir. Allah Quran müəllim heyətinə can sağlığı versin. Allah ölkəmizdən neçə ki, Qarabağ müharibəsində bilirsiniz ki, birinci, ikinci Qarabağ müharibəsində şəhidlər vermişik. Bu Sabirabad rayonundan hələ ikinci Qarabağ müharibəsində 44 günlük müharibədə 44 şəhid vermişik. Birinci Qarabağ müharibəsində həmçinin Allah bütün şəhidlərimizə rəhmət eləsin. Atalarına, analarına Allahdan səbr etsin. Onların da əziz ruhuna salavat seçilir Allah'tan. Bizim öz bu sinif yoldaşlarımız hansı ki bu 50 il müddətində bizə necə deyirlər, zəhmət çəkib bizi böyüdən valideynlərimiz olur. Hansımızın ki dünyasını dəyişib valideynlərimiz hamısına Allah rəhmət eləsin. İndi gəlin biz olmuşuq, hamımız valideyn. Vaxt var idi, gedib çörək dəstirxanı deyirdilər, qabaqları. Dəstirxan deyirdilər. Kəsirdik oradan, bir onu kim qazanır, kim alır, necə eləyib, götürürdük, gedirdik oynamağa. Vaxt zaman gəlib, Allah da bizə ömür verib, indi hamımızın yaşı 70'ə yaxınlaşır, 67-68'də girənlər var bu yaşların içərisində. Allah hamımıza ömür versin. Allah balalarımızı xoşbəxt eləsin. Allah bu, necə deyərlər, bu bizə bu azadlığı verən, canları verən şəhidlərimizə Allah rəhmət eləsin. Çünki biz onların hesabını yaşayırıq. Dövlətimiz də sağ olsun, Allah dövlətimizin də bayrağını uca eləsin ki, biz zəhmətkeşlərə, biz valideynlərə belə şərait qurublar. Quruzma kənd orta məktəbi
əvvəldə dediyimiz kimi bu illər istifadəyə verilib. Bu Sabirabad rayonunda demək olar ki, ən böyük məktəblərdən biri. Dünya standartlarına uyğun məktəb. Şimdi bizim də burada nəvələrimiz, bağlarımız gəlirlər, təhsil alırlar. Bunlar da dövlətə xidmət edirlər. Şimdi mən Rəşid müəllimə söz verəcəm. Şimdi bir Seyid kimi, Allah kimi, Hacı kimi mən özüm istədim ki, bu başlanğıcı özümüz edək. Sonra kimin nə sözü olsa, hər kənddən, burada Xuruzla, Dərzilir, Qələvaşlı, Dərzilir, Yeni kənddən sinif yoldaşlarımız iştirak edir. Kimin vaxtımız var, nə sözü olsa, ürək sözü olsa, buyruq buradan, kürsüdən deyən biz də qoralaşırıq. İndi də sözü bizim dil ədəbiyyat müəllimimiz olmuş Rəşid müəllimə söz verir. Allah, Məhmədə müəllimlər orada çox hamısı. Bizə elə yadigar qalan Rəşid müəllim, bizə ilə burada canlı iştirak edir. Buyur Rəşid müəllim, sən söz verir. Şagirdlərin eşitsin. Məhəllə olmalıda şəhərlər müəllimləri, bir də məhəllə müəllimləri. İnşallah, 10-cu sinifdə yazılı inşallah məhəllədə saxlayırlar. Yəni də axtar-saxlar müəllimlər. Yəni, böyük qiymət verilmişdir inşallah. Mən həmişə Qardaş inşa yazıldığı, deməli, 90 şəhərlərdə verilmişlər, ikinci dəstə səhvlər üzərində iş verilmişdir. Şirvanı'dan inşa edilmiştir. Birinci başlığında Seyid Əzim Şirvanı açıqlamasıyla yazılmışdır. Sonra harada işlənmişdim, S nöqtə, Ə nöqtə Şirvanı yazılmışdır. Onun qanunu da o idi. İndi siz nəsə onu eləmişsiniz, mənə çatmamışdır. Yəni, bir şeylərə gəlmək deyil, yəni o eləmişsiniz. İndi Yusuf müəllimə söz verək, o da xoşlar. Jurnalistlər düşür, ilk öncə mənə maraqlı gəldilər ki, burada niyə oturdurdular? Sonra gördüm ki, burada ədəbiyyatçılar oturdururlar deyəsən, bir dənə Qəhrəm müəllim. Yəni, ədəbiyyatçılar oturmuşlar ki, bəlkə bunlar... Söz verəci bu arada. Əlbəttə, bunlar danışa bilirlər də, ona görə ədəbiyyatçılar burada oturur. Hər şeydən əvvəl birinci, Allaha şükürləmək istəyirəm ki, Allaha şükürlər olsun ki, məsələn, biz burada olmayanlar da var. Yəni, Allahın bizə ən böyük neməti oldu ki, biz sağ-salamat olub, indi bəzimiz böyrümüzü başımıza tutduq da, burada olmayanlar da var. Mən istəyirəm ki, o vaxt müəllimlərimiz haqqında biraz danışam, indi bir müəllim olaraq. Məsələn, o vaxt ki, müəllimlər həqiqətən də başda Rəşid müəllim olmaqla bizə qan tutuldular. Öyle bir şey qufluq eləmişdilər də bizim. Hacıqan müəllim rəhmətli yazıqda gəlir, bütün gün uşaqların ancaq bu sən hara götürür, sən neynədin, sən şalvarın mən falan niyə oldu, saçın niyə oldu, istəyir məsələn Surxay müəllim olsun, başqası olsun. İndi onda uşaq idi, o da məsələn bizim də öz düzlərimiz var idi, müəllimlərin də öz düzləri var idi. Onda belə şeyləri başa düşmürük. Məsələn, yaşlaşandan sonra başa düşdük ki, əslində təbii ki, onların düzləri düz imiş. Məsələn, bizim düzlərimiz düz ola bilməz o vaxt. O müəllimlərin düzləri düz imiş. Məsələn, Surxay müəllimin, Hacıqan müəllimin, Oğuzun müəllimin adam fikirləşir ki, o neyinə lazımdır? Məsələn, Yosun müəllim oxuyur və oxuyan ya oxuyur ya oxumur. Müəllim, onlar sağlamlığın, əsəbi, cavanlığın hamısını həsbəllər ki, biz adam olaq. Yəni, bizi hamısı nə elədikləri, bizə incitdilər də, dövdüklər də, nə ediblərsə, onun hamısı bizi, indi onda tərbiyə yolları o cürüyor da, indikilər dövdür, indi uşağa bir şeylər vuran kimi yürkək gedib özünü asacaq. Düzdür, mən döyülməmişəm, sözüm düzdür, heç vaxt mən döyülməmişəm. Ancaq döyülən uşaqlar var idi də, məsələn, söz deyilən uşaqlar da var idi. O da o müəllimlər oğa görərlər ki, mən həmişə məsələn, mən məsələn həmişə bugünkü mövqeyimiz üçün, bugünkü tərbiyəmiz üçün, bugünkü vəziyyətimiz üçün mən həmişə bu valideynlərə minnətlərim, sizə müəllimlərə minnətlərim. Həqiqətən o müəllimlərə həqiqət ziyalı edəcək olsun müəllimlərə. O müəllimlərə
qiymətimizi kəsdirdilər. Biz məsələn inciyirdik ki, mənim qiymətimi kəsdir. Amma əslində onlar deyildi ki, ondan da biraz yaxşı oldu. Belə, məsələn, mən yenə deyirəm ki, çox şadam ki, Gülhamı gördüm, kim salamatsa buradadır. Müəllimlərimizin ruhu şad olsun. Məsələn, bizi ən çox rəncidirdilər. Getdi bu saçın qırpılmağı, səhvlərə dedi ki, qabağından götür, arxasına deyildi. Onu deyirəm, hamı saçının qabağından götürdü, arxasına deyildi. Belə saç taxıydı. Saçlar daha gəldi, onlardan tutdurdu, nə oldu? Hər şey gedir, qaralar evlər gedir, hər şey gedir, yoldaşı gəlir. Belə şeylər gedir. Həqiqətlərdə çox böyük bir vaxt. Məsələn, 50 il yaşamışıq, həyatın hər günü. Bir də mən burada nəsə qəlbimdən keçdi bir şeir oxuyum. Bu Sayaqlının bir şeiri var, bu istəyirəm oxuyum. Oxuyursun, bəli, oxuyur. Bu Sayaqlı deyir ki, Leyləklərin çöp yuvası boş qalır. Bahar gedib, payız gəlir, qış qalır. Bulaq üstə ocaq sönür, daş qalır. Bu dünyanın qara daşı göyərməz. Nə o ocaq bir də yanıb söləsi, nə o illər bir də geri dönəsi. Qəm eləmə, könlümün bir dənəsi. Bu dünyanın qara daşı göyərməz. O gül yanar möhtac bir xoş baxışa, körpə fidan əl açıldı yağışa. Min baharın hərarəti yığışa, bu dünyanın qara daşı göyərməz. Ot bitirib hər cığırım, hər izim, tufanlanıb dalğalanmaz dənizim. Daha məndən sevgi umma əzizim, bu dünyanın qara daşı göyərməz. Araz boyu çox mənalar sezmişəm. Elə bilmə yorulmuşam, bezmişəm. Ürəyimə daş bağlayıb gəzmişəm. Bu dünyanın qara daşı göyərməz. Sağ olun. Alqışlar. Oğra müəllimə də Seryon hoş təəssüratın eşidək. Buyur, Ram bəli, danış, eşidək. Və sonra kimin nə ürək söz olsa deyə bilər. İnşallah danışır. Əziz, hörmətli 76-cı ilin məzunu. Deyə sakitlik yaradır, eşidək. 50 il bundan əvvəl biz Qurulmakən tam orta məktəbi 50 il az vaxt deyil, yarım əsrlik. Ancaq belə bir söz var ki, bir ömür su kimi axır. Bu 50 il haradan gəldi, hara getdi, heç bilmədik. Əvvəl onu deyim ki, aramızda olmayanlar var, yoldaşlar bilər. Ki, Allah onlara rəhmət etsin. Həmən təhsil yaxınlıqlarında o bizim o səsinin səsində o yoldaşlardan o sizlərdə işini duyurmuş. Təxminən 17-18 nəfər dünyasında. Sonra bizə dərs deyən burada olmadı yerlərində müəllimlərimiz olun, dünyaların deyil. Onların hamısına Allah rəhmət. Allah bizim şəhidlərimizə rəhmət etsin. Amin. Çünki şəhidlərimiz olmasa, bir gün bax burada gəlib, burada yılsa bilməzdik. Allah onlara rəhmət etsin. Söz çoxdur, vaxt az. Yəni, bu 50 illik nətər deyirlər, bir dövrü gətirib burada 5 dəqiqə, 10 dəqiqə sıxışdırmaq mümkün deyil.
Və burada ona görə danışmaq çox çətindir. Ki, yəni Mövlana'nın bir sözü var, Cəlaləddin Rumi deyir ki, göz iki, kulaq iki, ağzımız təkdir. Çox görür, çox eşitmək, az danışmaq. Yəni, elə danışmaq lazımdır ki, az sözlə nəsə çatdıra biləsin. Bu da çox çətindir. Bu 50 ildə çoxumuz bir-birimizi görməmişik. Əsər deyərlər, çox sağ olsunlar ki, təşkilatlar, hatta Rafət müəllim olmaqla bunu təşkil deyirlər. Bizi gətiriblər, yetər deyirlər, görüşdürürlər burada. Allah can sağ olsun. Seyirlərin əməkdə söhbət edir. Yine söhbət edir ki, bunu təşkil eləmək lazım. Biz arkasından Qabağa düşən lazımdır. Qabağa düşdülər Rafət müəllim, Təbriz. Həvalə elə Biz ora Abdullayev. Allah Şəhət də bu işin içərisində vardı. O da Allah rəhmət. Baba Qalib, Hamısa çəkəfimi bildirəm ki, nətər deyirlər, hep bir söz. Sosial şəbəkədə Bir yerə yığmaq indiki zamanda çətindir. Və Allah ömrünə bərəkət versin, rəsmlərdir mi? Bu nətər deyirlər? Dərsdə dərs gəlirlər, belə görsünlər, tezkə rəsmlərimdir burada. Qalanların şeyləşimlərim yanı ki, durur. Gülləri durur, əfəl yanı o günü gələ bilməyir. Yəni, rəsmlərim, bilirsiniz, özünüz dərs deyib sizə də, necə müəllimdir? Nümunəvi müəllim. Bəli, rəsmlərim danışdığı o dövrdə, o dövrdən bu dövrdə fərq nədir? Bunu bilir ki, o dövrün şagirdləri ilə bu dövrün şagirdləri arasında müqayisə gəlməyəcək dərəcədə fərq var. Nə dərindən alır? Düzdür, biz Sovet dövrünün deyirik ki, veriydik, pisliyirik. Və ənənə və novatorluq da var aslında. O yaxşını götürmək lazımdır. Məsələn, kommunizmin əxlaq kodeksi var idi, 12 maddədən ibarət. O əxlaq kodeksi deyil, Quranı əzbər bilir, hardan götürmüşdür? Quran-ı Kərimdən götürmüşdür. Hamı bir nəfər üçün, bir nəfər hamı üçün. Nə bilim mən, belə əxlaq kodekslər. Məsələn, elə bir şey yoxdur. Elə bir ötər gelir. Sözünü nəyə geçmək istəyirəm? Bölümlər qruplara, birinci qrup, ikinci qrup, dördüncü qrup. Girən bala, mən ədəbiyyat müəllimi olmuşum da bilirsiniz. Dərs işində girdi falan, ədəbiyyatı niyə oxumursunuz? Mənim qrupumda yoxdur. Gəlin mənim qrupum. Və ədəbiyyat nə deməkdir? Ədəbiyyat ədəb sözündən götürür da, ərəb dilindəki ədəb sözündən götürür. Elm, mərifat, gözəl əxlaq, tərbiyə, ədəb o deməkdir. Ərəb dilindəki ədəbsin, iyyat isə ərəb dilində cəm sözüdür. Yəni o ədəblərin cəmi. Ədəblərin cəmi. Gözəl insandan nə qədər gözəl əxlaqi keyfiyyətlər varsa, bir dəfə Peyğəmbər s.ə.v deyir ki, ya Əbbəkir, insanda 360 dənə gözəl insanın keyfiyyətlər var. 360 insanın gözəl keyfiyyət var. Ya Peyğəmbər, atam anam sənə fəda olsun, o keyfiyyətlərdən məndə heç var. Ya Əbbəkir, o keyfiyyətlərin hamısındır. Təkə Əbbəkir yox, Həzrət Əliyə də həmin sözlər aid idi. Həzrət Ömərə də, Osmana da, o dövrədəki səhabələrin hamısına bu sözlər aid idi ki, o 360 səhabə kim idi? Peyğəmbərin o nurlu zamanı, nurlu şirin kəlamların eşdən idi. Eşdən imanlı adamlar idi. Bəli, 360 insan keyfiyyəti hamısı səndə var. O səhabələrin hamısında var idi. Ədəbiyyat bunları aşlayır, ay bala deyirəm, insanlara bunu aşlayır ədəbiyyat. Bəs sən ədəbiyyatı bilməsin, özü cəmiyyətdə necə aparacaqsın? Ədəbiyyatsız necə aparacaqsın? Ha, bax, bu qruplara bölmək, mən təhsil sisteminin əleyhinə deyil. Ancaq bu qruplara bölünmək biz üçün biraz çətin. Güzel şeiri var, o deməsin, düzdür, şeirdə dəyişiklik etməyə bizim ixtiyarımız yoxdur, ancaq burada bir dənə bir şey var, o dedim, nəyə dəyişiklikən, o da dedim, yəni, çünki oxuyanlar o mənə gəlsin şeiri düz bilmirsən daha.
Bir dəstəyə böyüdür ki, əzəldən həqiqət aşiqiyəm mən. Başqa cür yaratmış Allahım məni. Əsərəm, coşaram, dərya təkhan əhdimə, sözümə sədaqət məni. Könüllər səslənir hər xoş bəstədə. Bülbüllə qozalmaz, gül qəfəsdə də. İllər qozatsa da, son nəfəsdə də, qozatmaz dünyada məhəbbət məni. Sağ olun. Bak güzel diyor ki, sağ olun. Bir de çekeceğim bunu. Aleti bozuldu da. Aleti burada. Götürülür bir gün burada məktəb biçim olur. Məktəbin olması. Məktəb niyətiyiz. Görəndi, restorandı, olmadığı ayaklar koyurlar. Düğünləri yoxdur burada. Düğün yoxdur. Düğünde öyle şeyler var. İndi sir bura olsun, sir başqa yer olsun. Elə şeylərin vaxtı gelir. Yaşla əlaqədar elə şeylərin vaxtı gelir. Çalışıb şəkil çəkiyoruz. Yoxdur burada. Sen suları bir yerleştir. Gördüler. Umut için. Hayır. Ben Kuba'da. Görüş olabilir. Hiç ne kadar diyeyim böyle sen telefonu Var orada. Hem de sürecin sonundan gelen bu ne kadar?
Geçen elə bir dəfə verdi ki, 14-cü fevral. Geç çıxardılar. Bunu dedim olmaya lazım. Düzlüyündə hamariyyət dəyişib elə. Və yaxud gecə geçində ayağını düşürüb boşuna qalır. O qorunmaqda İmkanlar olur, burası istifadə edilməmiş. Şimdi yaxşı istifadə edilməmiş. Açıq lazımlar, indirsi Ay o ay yox azada yox. Azada. O səndən başqa heç kim yox. Balarsan reseptini hələ oxuyan. Mən yazdım. Hə, yaplar görək. Hamısı aydın yazdım. Aydın. Onun rəsmi çıxdı. Əlində telefon var. Sonra kim qaldı? Səs verəcək. Ukrayna'da ikinci Bu videosunda ama ben istemiyorum. Ondan da mesela yıkamak. Şeyler. Ne de bir Ona göre ki ben hendesini biraz vermiştim. Ne alalım? Sinir yoldaşlar. Bu günləri biz bir neçə saatdır ki, bu xoş dəqiqələrimizi, saatlarımızı yaşayırıq. 1976-cı ildə Quruzma kənd orta məktəbini qurtarmışıq. Sonra bu yıllarda indi hal-hazırda 25 may 2026-cı ildir. 50 il bu günləri tamam oldu. Biz de onu burada qeyd edirik. Hansı ki bizim sinif yoldaşlarımızdan dünyasını dəyişənlər olub, sihir qadınlı, kişili. Onlara Allah'tan rəhmət qalanlarına, balalarına can sağlığı. Allah bizə də ömür versin ki, yenə bir 10 ildən sonra bu tədbiri davam elətdirir. Bir nəfər alimə sual elədi ki, insanın ən xoş günü hansı gündür? Alim de cevap verdi ki, ölmemişten bir gün qabaq ki. Dedi, o bilmək olmayır, hansı gün öləcək. Dedi, hər günü elə yaşayacaq ki, sonuncu günün kimi. O bizi yaşayırıq burada. İndi hər dənə bir hökmü var. Ola bilər ki, buradan ayrılar olsun, mən, sən, kimsə, yoldaşlardan itirə bilərik. Necə ki, fikrəti itirdik, əhədi itirdik bu yaxında. Allah onlara da rəhmət etsin. Əhəd özü eşitdiyimə görə Füzulun yanında, orada Rafətin yanında deyib ki,
İnşallah qeyd eləyər əlillik. Bu görsən hər şey qismət. Mən yanımdadır. Arzular. Kimin yanında? Mən yanımdadır. Ay sonunda o eşitdik orada Yenikətdə, Hicrdə orada olanda eşidiblər. O görsən hər şey qismət. Allah hamımızdan razı olsun. Kim ki təklifi qəbul edib gəliblər və yaxud indi bizi sinif yoldaşlarından ölkəmizə kənarda da yaşayanlar var, çalışanlar var. Onlara da salamımızı göndəririk. Kimin imkanı olsa onlara da salam çatdırar telefonla, neyse, mətbuatla. İnşallah bu bizim bu ki canlandırır bizi bu Səbuhu, Kərbəla xidmətin. Kameraman. Şəkillərimizi də inşallah gəlin bunun orada foto otağından oradan alacaq. Özü də sosial şəbəkədə YouTube kanalından yayımlandıracaq. Başa çıxanlar, özümüzün də başımız çıxmasa, balaca nəvələri tapıb verəcək o hamımıza. Bilirlər. Orada da baxarsınız, kim istəsə oradan o özünə götürə də bilər, nə istəsin. Telefonda bir dənə qalıb ki, çörək yemək istiyoruz, o bizə göndərələr telefonda pişmiş yemək. Bir dənə o qalıb. Doğuda motosikletlər Allah'a şükür getirib verirlər. Allah mübarək eləsin. Bizim bu görüşümüzü, yəni ki, Allah bərəkətli eləsin. Allah ömrümüzə bərəkət versin. Allah ölkəmizi sülh, əmin-amanlıq eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Birinci Qarabağ müharibəsində, ikinci Qarabağ müharibəsində Allah dövlətimizə, rəhbərlərimizə can sağlığı versin. Çünki bizim Respublikamız, Azərbaycan Respublikası balaca ölkədir, ancaq böyük dövlətlər içində özünə yer tapır. Allah rəhbərlərimizə də can sağlığı versin. Allah hamımızdan razı olsun. Sağ olun, var olun. Salamat gedin evinizə işinizə. Sağ olun, təşəkkür hamımıza. Allah bize bir daha böyle görüşmeyi nasip eylesin. Amin.